Salam, yenidən salamlayıram izləyiciləri. Biz part 2-dən başlayaq. Yəni informatika fənni üzrə model sualların 2024 model sualların izahına qaldığımız yerdən davam eləyək. Biz qalmışdıq neçənci sualda? 20-ci sualda. Kompüterdə texniki nasazlıq yarandığına görə davam eləyə bilmədim o videoda. Ona görə də qaldığımız yerdən davam eləyək. 20-ci sual. Verilənlər bazası cədvəllərindən fraqmentlər verilmişdir. Kitabın adı Ulduz Forum Ulduz, nəşrli, böyüdülü 2018. Or, müəllif bərabərdir. Aquliyev sorğusuna əsasən 01.04.2017-ci il tarixindən sonra verilmiş kitabları götürmüş. Oxucuların kitabxanadan ümumilikdə götürdükləri kitabların qiyməti cəminin neçə manat olduğunu müəyyən edin. Burada biz nə edəcəyik? Deməli, nə fikir verməliyik? Kitabın adında Ulduz Forum, kitabın adında forum sözü olmalıdır. Kitabın adında forum sözü olmalıdır və nəşr ili 2018-dən çox olmalıdır. 2018-dən böyük olmalıdır. Ona görə də baxırıq ki, burada adında forum sözü olan hansı kitab adı var? İnformatika var. Bir də hansı var? İnformasiya nəzəriyyəsi var. Aha. Nəşr ili 2018-dən böyüdürmü? 2020 bəli, 2019 bəli. Deməli, informatika və informasiya nəzəriyyəsi bura aiddir. Burada kitabın kodu bir qədər yaxşı düşməyib. O kodlar belədir. O kodlar belədir. 1, 3, 1, 3, aha, 1, 3, 4, 5, 7. Kodlar belədir burada. 1, 3, 4, 5, 7. Aha. Deməli, kitabın kodu olacaq 1, kitabın kodu olacaq 1 və 7. Daha sonra verilmə tarixi 01.04.2017-ci il tarixindən sonra verilmiş. Və burada bir şey də deyək, or, müəllif bərabərdə Aquliyev ulduz var. Yəni, Aquliyev ulduz hansıları ödəyir? Deməli, ödəyir 3-lə 4-ü. Photoshopla koreldə olunur. 3-lə 4-ü ödəyir. Ona görə də bizdə götürəcəyimiz kitab kodları 1, 3, 4, 7 olacaq. Və baxaq görək, bizdə bu kitab kodlarının hansıları 01 aprel 2017-ci ildən sonra verilmişdir. Verilmə tarixinə baxaq. Onu da aşağı cədvəldən baxacağıq. Aşağı cədvəldən baxacağıq. Görürük ki, burada aşağıdakı cədvəldə verilmə tarixində, bax bu hissəyə baxırıq. Verilmə tarixində kitabın kodu bizə lazımdır 1, 3, 4, 7. 3 lazımdır, 1 lazımdır, 4 lazımdır, 7 lazımdır. Baxırıq, görürük ki, bunların 1 aprel 2017-dən sonra verilənləri aşağıdakı üçüdür. Bizə də lazım olan 1, 3, 4, 7 idi. Deməli, 3 getdi, 7 getdi. Onda 1-lə 4 qaldı. 1-lə 4 qaldı. Fikir verirsiniz. 1-lə 4 qaldı. Deməli, kitab kodu 1 və kitab kodu 4 olanlar bu şərti ödədilər. İndi sualın məğzinə fikir verin. Deyir ki, bu tarixdən sonra verilmiş kitabları götürmüş oxucular. İndi biz oxuculara baxmalıyıq. Birinci kitabı kim götürüb? 5 nömrəli oxucu. 5 nömrəli oxucu kimdir? Muraddır. Bəs 4-cü kitabı kim götürüb? 2 nömrəli oxucu. 2 nömrəli oxucu kimdir? Emindir. Deməli, oxucular Emin və Murad olur. Oxucular Emin və Murad olur. İndi baxırıq fikir verdik ki, bizə deyir ki, oxucuların kitabxanadan ümumilikdən götürdüyü kitabların qiyməti. Yəni, təkcə bu kitabları yox, digər kitabları götürüblərsə, ümumilikdə qiyməti. Onda baxaq görək, Emin və Murad başqa kitablar götürüblərmi? Oxucu koduna baxanda, biz görürük ki, Emin və Murad, bu kitabları götürən şəxslər Emin və Muraddır.
və Emin və Muradın götürdüyü kitablar təkcə 2 və 5, bu aşağı hissədə 2 və 5 deyil. Yəni 5 nömrəli oxucu həm də 3-cü kitabı götürüb. 3-cü kitabı götürüb. Və 5 nömrəli oxucu başqa kitab götürməyib, 2 də başqa kitabı götürməyib. Deməli, bu kitablar hansılar kitablar olacaq? Fikir verin. Murad götürüb 1 nömrəli və 3 nömrəli kitabı. 1 nömrəli kitab informatika kitabıdır. Qiyməti 12 manatdır. 3 nömrəli kitab Photoshopdur. Qiyməti 8 manatdır. Və Muradın götürdüyü kitab 4 nömrəli kitabdır. 4 nömrəli kitab isə CorelDraw'dur. 20 manatdır. Beləliklə, bu 3 kitabın ümumi cəmi 12, 8, 20 olacaqdır. 12 plus 8 plus 20. Yəni kitablara xərclənən pullar 40 manatdır. Buna da uyğun variant A variantı olar. Keçid alaq növbəti suala, 20-ci sual. Alqoritmin icrasından sonra A və B qiymətlərini müəyyən edin. Baxırıq ki, bu alqoritmdə A-nın qiyməti 5-dir, B-nin qiyməti 2-dir. A-nın qiyməti 5-dir, B-nin qiyməti 2-dir. I də 1-dir. 1 3-dən kiçik bərabərdirmi? Hə. 5 2-dən böyükdürmü? Hə. 5 çıx 2, 3, A olur 3. I artır, olur 2. Dövrə qaydırıq. 2 3-dən kiçik bərabərdirmi? Hə. Bəs 3 2-dən böyükdürmü? Çünki A 3-dür axı aşağıda. A burada 3-dür. 3 2-dən böyükdürmü? Hə. 3 çıx 2, 1. A olur 1. I olur 3. 3 3-dən kiçik bərabərdirmi? Hə. Bəs 1 2-dən böyükdürmü? Çünki A 1-dir burada. B 2-də qalıb. Yox. Yoxa gedirik. B olur 1 plus 2. Yəni B olur 3. B olur 3. I olur 4. Artıq 4 3-dən kiçik bərabər deyil. A ilə B çap olunur. A ilə B çap olunur. A-mız 1-dir. A-mız 1-də qalıb. B-miz də artıq 3 olub. Yəni 1-3 uyğun variant. D variantı. Keçək növbəti suala. 22-ci sual. HTML sənədi verilir. Və bu sənəddə nişanlanmış siyahı şəklində brauzerdə əks olunacaq hansı hissələr? Nişanlanmış siyahı deyirsə, biz unordered list başa düşürük. Yəni, nömrələnməmiş siyahı. OL ordered listi nömrələnmiş siyahıdır. Bu bizə aid deyil. Nişanlanmış siyahı isə UL-dir. DL də izahlı siyahıdır. Bu da bizə aid deyil. Ona görə də burada Azərbaycan və Qarabağ sözü təbii ki, əks olunacaq. Buna uyğun variant, baxırıq ki, elə A variantıdır. Keçək növbəti suala. 23-cü sual. İkilik yazılışında sıfırların sayı 4-ə bərabər olan ən kiçik 3 rəqəmli 8-lik ədədi müəyyən edin. 8-lik ədəd ikilikdən 8-lik keçmək üçün biz bildiyimiz kimi biz onları 3-3 qruplaşdırmalıyıq. İkilikdən 8-lik keçmək üçün biz onları 3-3 qruplaşdırmalıyıq. Düzdür? Sıfırlarının sayı 4-ə bölünən ən kiçik 3 rəqəmli 8-lik ədəd. Ən kiçik 3 rəqəmli 8-lik deyirsə, onda biz birinci rəqəmə ən kiçik rəqəm 1 yaza bilərik. 0 yaza bilmərik. Çünki ilk rəqəm 0 olarsa, o artıq 3 rəqəmli yox, 2 rəqəmli sayılacaq. Biz məcburuq ki, ilk rəqəmə 1 yazaq. Daha sonra ikinci rəqəmi ən kiçik 0 yaza bilərik. Ona görə də 0-ın indeksini yazırıq. 0-ın ikilik kodlarını yazırıq bura. 3 dənə 0 yazırıq. 0, 0, 0. Sıfırların sayı 4 olması üçün əlavə bir dənə 0 ehtiyacımız var. Lakin ən kiçik dediyinə görə və fikir verin. Burada ikili rəqəmlərdən, 8-li say sistemində aid olan ikili rəqəmlərdən ədədlərin kodlarını yadımıza salaq. 0-ın kodu nədir? 0, 0, 0. 1-in kodu nədir? 0, 0, 1. 2-nin kodu nədir? 0, 1, 0.
0 1 1 1 0 0 1 0 1 1 1 0 1 1 1. İndi düşünün ki bizdə 4 dənə sıfır olmalıdır. 3 dənə sıfırımız var. Bizə bir dənə sıfır lazımdır. Bir dənə sıfır. Eləsini seçməliyik ki, bir dənə sıfır olsun. Ya budur, ya budur, ya 0 1 0'dır, ya 0 1 1'dir. Ya 1 0 1'dir, ya da 1 1 0'dır. Düzdür? Amma bizə bunların içərisindən ən kiçiyi lazımdırsa, onda biz təbii ki, ən kiçiyi 0 1 1 götürməliyik. 0 1 1. Çünki 0 1 1 3'dür, 1 0 5'dir, 1 1 0 da 6'dır. Ona görə də ən kiçiyinə götürməliyik. 0 1 1 götürməliyik. Bu 3 deməkdir 8'li say sistemində, bu 0 deməkdir, bu da 1 deməkdir. Yəni uyğun variant, uyğun ədəd olacaq 1 0 3. 8'li say sistemində. Bir daha izah eləyək. Deməli, sıfırlan sayı 4'dür 2'li say sistemində. Ən kiçik 3 rəqəmli 8'lik ədəd. Ən kiçik 3 rəqəmli 8'lik ədəd dediyinə görə birinci rəqəmi ən kiçik 1 götürə bilərik, 0 götürə bilmərik. Çünki birinci rəqəm 0 olarsa, artıq o 3 rəqəmli deyil. Ədəd 0-dan başlaya bilməz. Ona görə də məcburuq ki, 1 qoyaq. Amma dərhal ikincidə biz 0 istifadə edirik, çünki artıq 0 istifadə etmək mümkündür. Bizdən ən kiçik soruşur. 1 0-ın ikilik dəyəri, 8'li say sistemində olan 1 0-ın ikilik dəyəri 3 dənə 0-dır. Bizə 4 dənə 0 lazımdır. Ona görə də axırıncı ədəddə 1 dənə 0 olmalıdır. 1 dənə 0 olan 8'li say sisteminin ədədlərindən, yəni ikilik say sistemindəki ekvivalentində 1 dənə 0 olan 8'li say sisteminin rəqəmlərindən 0 1 1 var, 1 1 0 var, bir də 1 0 1 var. Bunların da içərisində ən kiçiyi 0 1 1'dir. Yanaşı yazdırıq və kodlarını qeyd edirik, 1 0 3 alır. Keçirik 24-cü suala. Proqramlaşdırma alətlərinə aid olanları müəyyən edin. Proqramlaşdırma alətlərinə aid olanları. Verilənlər bazası aid deyil. Proqramlaşdırma dilləri aiddir. Driverlər xidməti proqramlara aiddir. İnterpretatorlar, bəli. İnterpretatorlar və kompilyatorlar proqramlaşdırma dillərinə aid olan translyatorların növləridir. İnterpretator kodu sətir-sətir çevirər, kompilyator isə bütöv oxuyub çevirər. Arxivləşdirmədə sistem proqramlarına aiddir, bu da bura aid deyil. Uyğun variant 2 olar, 4 olar, 5 olar. Keçid alırıq 25-ci suala. Deyir ki, girişə proqramın icrası zamanı 9 ədədi daxil edilərsə, nəticəni müəyyən edin. Siyahı 1-1 verilib, foreign range 2-dən 9-a qədər. 2-dən 9-a qədər i-nin ala biləcəyi qiymətlər 2, 3, 4, 5, 6, 7, 8 olacaq. İndi düşünün, biz 2 i-ni yerinə qoysaq, 2 çıx 2, 0, 2 çıx 1, 1. Siyahı 0, siyahı 1. Yəni siyahının 0-cı və 1-ci elementlərinin cəmi. 0-cı və 1-ci elementlərin cəmi 1-in 1-in cəmidir. Onda bura nə əlavə olacaq? 2 əlavə olacaq. Daha sonra i olanda 3, i3 olanda 3 çıx 2, 1, 3 çıx 1, 2. Yəni siyahının 1-ci və 2-ci elementlərini cəmləyəcək. Bu da 1-lə 2-ci cəmidir, 3 olacaq. Daha sonra i 4 olanda 4 çıx 2, 4 çıx 1, 3 və 2 deməkdir. 3-cü və 2-ci elementləri cəmləyəcək. Bu da 2-lə 3-cü cəmidir, 5-dir. Daha sonra i 5 olacaq. Bu zaman 3-cü və 4-cü elementlər cəmlənəcək. 3 ilə 5-in cəmi 8. i 6 olanda 4-cü və 5-ci elementlər, yəni 13 alınacaq 5 ilə 8-in cəmi. i 7 olanda 6-cı və 5-ci elementlərin cəmi, yəni 8-dən 13-ün cəmi 21 olacaq. i 8 olanda isə 7-ci və 6-cı elementlərin cəmi 13 və 21-in cəmi 34 olacaq. Yeri gəlmişkən bu siyahının elementləri məşhur Fibonacci ardıcıllığının elementlərindən ibarətdir. Yəni bu kod Fibonacci ardıcıllığının elementlərini tapır. Burada da bir şey fikir verin. İlk 2 rəqəm əvvəldən verilir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Yəni 34 9-cu elementdir. Yəni n daxil olunarsa bu kod n-ci Fibonacci ədədini tapır. Fibonacci sırasının n-ci elementini tapır. Fibonacci sırası fn bərabərdir fn minus 1 üstəgəl fn minus 2
ilə düzəlir. Yəni, hər sonraki həll əvvəlki iki həddin cəminə bərabərdir. 1, 1, 2, 3, 5, 8, 13, 21, 34, 55 və s. Keçid alaq. Deməli, bu sualın cavabı 34 oldu. Bizə sonuncu maksimum çap edir. Onda cavab 34 olar. Keçid alıb 26-cı suala. 26-cı suala. Bu sualda algoritm verir və algoritmin n natural ədədin hansı ən kiçik giriş qiymətində nəticədə 86 alınır? Nəyə fikir veririk burada? Burada nəyə fikir veririk? A-nın giriş qiymətinə baxırıq 9. A artır 7, 7. Və çap olunan son qiymət A-dır və bizə deyir ki, 86 alınır. Deməli, olur 86. Onda bu deməkdir ki, 9-un üzərinə hər dəfə 7, 7 gəliblər və 86 alınır. Görəsən, neçə dəfə 7 gəliblər ki, cavab 86 alınır. 9 plus x vur 7 bərabər 86. Bax, buradakı x dövrlərin sayıdır. Neçə dəfə 7 gəlinib ki, 86 olur? Dövrlərin sayıdır. X vur 7 bərabərdir. 86 çıx 9. Bu eləyir 77. Buradan da x bərabərdir 11 alınır. Bu 11 dövr sayıdır. Dövr sayı. O zaman biz deyirik ki, bizim dövrümüz, bu algoritmin dövrün gövdəsi 11 dəfə icra olunmuşdur. 11 dəfə icra olunmuşdur, düzdür. Bizdə də S-in başlanğıc qiyməti 33-dür. 33-dür. 33-ün üzərinə 11 dəfə eni gələrək, 2024-dən kiçik nəticə alınmışdır. Düzdür. Amma biz 11-ci dəfə eni 33-dən toplayanda o 2024-dən kiçik olur. Amma növbəti dəfə artıq kiçik olmur. Deməli, biz buradan 11 vur eni tapsaq nəyə bərabərdir? 2024 çıxılsın 33. 2024-dən də çıxsaq 33-ü, çıxılsın 33. Burada qalır 1, 12-dən 3, 9, 12-dən 3, 9, 19. 1991. Düzdür. 1991-i 11-ə bölsək, en kiçikdir. 1991-i bölü 11-ə. Düşür bir dəfə. 11, 8, 9, 8 dəfə. 8, 8. Düşür 1, 1. 181 alınır. 181. Deməli, enin mümkün ən kiçik qiyməti 181-dir. Niyə? Çünki artıq enin ən kiçik qiyməti 181-dir. 182 olsaydı, artıq 2024-dən kiçik alınmayacaqdı. Alınmış cavab 2024-dən böyük alınacaqdı. Ona görə də ən kiçik olacaq 181. Başqa cür belə deyək, ən kiçikdir 181, yəni enin 180 qiymətində bu dövr artıq işləyəcəkdir. Yəni biz enin yerinə 180 qoysaydıq, təsəvvür edin ki, 180 qoymuşuq. Onda biz 180-i 11 dəfə artırsaydıq, bu olardı 1980. 1980 olardı. Düzdür. 1980-də üzərinə 33 gəlsəydik, bu olardı 2013. 2023. Deməli, biz neçə almışıq? 181. 181-i 180 götürsəm, 180, ən böyük qiyməti 180 götürsəm, onu 11 dəfə artırsam, eləcək 1980. 1980 üzərinə 33 gəlsəm, 3, 1, alınacaq 2013. 2013-də kiçikdirmi 2024-dən? Bəli, dövr təkrar işləyəcək. Fikir verirsiniz? Dövr təkrar işləyəcək. Və yaxud da 180-dən daha kiçik qiymət götürsəm, 179 məsələn. 179. 179-un 11-ə vuranda daha kiçik rəqəm alınacaq. Onun da üzərinə 33 gələndə 2013-dən də kiçik rəqəm alınacaq. Və nəticə nə olacaq? Dövr təkrar işləməyə məcbur olacaq. Yəni artıq dövrümüz 11 dəfə yox, 12 dəfə işləyəcək. Ona görə də burada ən kiçik qiymət ödənməyən qiymətdir. Yəni
En kiçik 181'i ödəməyən, en kiçik 181'i ödəməyən, en kiçik qiymətdir. En kiçik 181'i ödəyən ən böyük qiymət neçədir? 180'in özüdür. Bəs ödəməyən ən kiçik hansıdır? Elə 181'in özüdür. Cavab olur 181. Buradaysan elə 27-ci sualı izah edək. Deməli, delete bildiyimiz kimi sağı silir, backspace solu silir. 2 dəfə delete vursaq, onda aynanlı gələr. 3 dəfə backspace vursaq, soldakı R, A, D gələr. Nə qalar? Nar qalar. 1-ə uyğundur. Hansı variant? B variantı. Naftalan sözündə 2 dəfə delete vursaq, F, A gələr. 3 dəfə backspace vursaq, T, A, L gələr. Onda nə qalar? 2 dəfə delete vursaq, mən yanlış dedim bunu. Bir dəqiqə. 2 dəfə delete vursaq, T, A gələr. 3 dəfə backspace vursaq, F, A, N gələr. Onda nə qalar? Lan qalar. Buna uyğun variant D variantıdır. Sonuncusuna baxırıq. Nabran. Burada da biz 2 dəfə delete vursaq, kursordan sonra 2 dəfə delete vursaq, sağ silinəcək. B silinər. 3 dəfə də backspace vursaq, ikisində N, A silinər, bir dənə də backspace boşa çıxar. Yəni orada bir silinməyə bir element olmasa da problem yoxdur. Cavab qalar A. Buna da uyğundur A variantı. Beləliklə 1-ə B, 2-yə D, 3-ə A variantı uyğundur. Keçid alaq 28, 29, 30-cu suallara. 28, 29, 30-cu suallara. 28-ci sualda belə bir deməli artırılıq verir. X minus x'in kvadratı bölünsün 2 faktorial plus x'in kubu bölünsün 3 faktorial plus mənfi 1 üstü n plus 1 vurulsun x üstü n bölünsün n faktorial. Təbii ki, bu alqoritmi müxtəlif formalarda qurmaq olar blok sxemini. İndi biz gəlin bu blok sxemlərdən bəzilərini quraq. Birinci üsulumuz necə olacaq? Biz bu alqoritmi qurarkən bizə girişə verilməlidir. X və n verilməlidir. N, X daxil edirik. Daha sonra bizə cəmin başlanğıc qiyməti S bərabər 0 lazımdır. Faktorial olduğu üçün P bərabər 1 lazımdır. Və I bərabər 1 lazımdır. Bu şəkildə bunları verək. I bərabər 1. Daha sonra S bərabərdir S plus. Burada faktorial var. Onun üçün mən bunu bir qədər silək geri qaytaraq. Bu yerləşməyəcək bura. Bir qədər yuxarıdan başlayaq. Deməli, buradan daxil edirik. N və X-i daxil edək. Buradan biz verək. S bərabər 0, P bərabər 1, I bərabər 1. Bunları daxil edirik. P bərabər 1, I bərabər 1. Daha sonra nə qədər ki I kiçik bərabərdir N, nə qədər ki I kiçik bərabərdir N, nə qədər ki I kiçik bərabərdir N. Faktorialı hesablayaq. P bərabərdir. P vurulsun I. S bərabərdir. S plus. Bir şeyə fikir verək. Tək qüvvətlərdə işarə müsbətdir, cüt qüvvətlərdə işarə mənfidir. Ona görə də I-nin tək qüvvətlərində işarə müsbət olduğu üçün mən yazacağam ki, x üstü I vurulsun mənfi 1-in üstündə I plus 1.
Yəni, i tək olanda, tək plus 1 cüt olur. Mənfi 1 üstü cüt qüvvətdə müsbət eləyir. Ona görə də i-nin tək qüvvətlərində əmsal müsbət olacaq. Fikir verin. Məsələn, 3-ün əmsalı müsbətdir. Yəni, mənfi 1-in qüvvətlərini oynayacaq, o mənfi müsbət tarazlayacaq orada. Bölünsün nəyə? Faktoriala. Faktorial nədir? P-dir. P-dir. Bu şəkildə belə bir şey qura bilərik. Daha sonra biz nə edirik? Burada bunu qeydə alaq. Bunu qeydə alaq. Bu şəkildə qeydə alaq. Qeydə aldıq. i bərabər i plus 1. i bərabər i plus 1. i-ni artıraq. Dövrə qaydırıq. Dövrdən çıxıb s-i çap edirik. Bu şəkildə i n-dən kiçik bərabər olduğu müddətdə bu alqoritm işləyəcək. İkinci üsul, bu dəfə modifikasiya ilə yazaq. Deməli, bunun bir qədər qalınlığını artıraq. Deməli, n və x daxil olunur. S bərabər 0, P bərabər 1, bunları qeyd edək. Və uşaqların, şagirdlərin istifadə etdiyi bir üsul var. Ona tez-tez müraciət edirlər. Yəni, müsbət və mənfi işarələrini almaq üçün k-nı 1 götürüb dövrün içərisində işarəni dəyişmək. Gəl bu dəfə onunla istifadə edək. Həmçinin modifikasiyalı dövrdən istifadə edək. Modifikasiyalı dövr. i bərabərdir 1-dən n-ə kimi. i bərabərdir 1-dən n-ə kimi. P bərabər P vur i, S bərabər S plus x üstü i vur k böl P. Burada k 1'dir. İşarəni sabitləmək üçün istifadə olunur. K 1'dir. Dövrün içərisində k bərabər mənfi k qoyacam ki, hər dəfə işarəni dəyişsin. Yəni, x üstü 1'i vuracaq 1'ə böləcək 1 faktoriyala. Amma ikinci dəfə k mənfi olduğu üçün x üstü 2'ni vuracaq mənfi 1'ə böləcək 2 faktoriyala. O zaman x üstü 2 bölünsün 2 faktoriyala mənfi işarəyə malik olacaq. Beləliklə bu şəkildə düzbucaqlı ilə yazırıq. Bildiyiniz kimi hesablamalar, mənimsətmələr düzbucaqda yazılmalıdır. Bu düzbucaqlı olmalıdır. Bax, buna fikir vermək lazımdır ki, paralelograma oxşamasın. Yəni, markerlər tərəfindən yoxlanılan zaman paralelogram şəklində olarsa, düzbucaqlı paralelogram oxşayarsa, bu markerləri də çaşdıra bilər və sizin balınız kəsilə bilər. Ona görə də çalışmaq lazımdır ki, hər fiquru özünə oxşar şəkildə qeyd etmək lazımdır. Dövrdən çıxıb hesab edirik paralelogramda. Burada paralelogramdan verilən fiqurlar giriş və çıxışlardır. Çapı üçün S paralelogramda verilir. Girişə N və X paralelogramda verilir. Mənimsətmələr və bütün hesablamalar düzbucaqlıda baş verməlidir. Düzbucaqlıda, bu şəkildə. İndi mən qələmlə yazıram deyə burada bir qədər səliqəsiz ola bilər. Amma yəqin ki, artıq məğz aydındır. Keçək növbəti suala, 29-cu sual. Deyir, A siyahısının hər bir mənfi elementindən sonra həmin elementin kvadratını siyahıya əlavə edən proqramı Python dilində yazın. Məsələn, 23, mənfi 4, 2, mənfi 2, 12, mənfi 5. Mənfi 4 mənfi olduğu üçün, sıfırdan kiçik olduğu üçün onun kvadratı 16 eləyir. 16 da siyahıya əlavə olur. O zaman biz bunun kodunu qeyd edək.
siyahını qeyd edək. Siyahını qeyd edək. Yaxşı düşmədi. Bu yaxşı düşmədi. Deməli. Aha, başlayaq. Siyahı bizə veriləcək A siyahısının hər bir mənfi. Hər hansı bir siyahı götürək. Siyahı olsun. A bərabərdir. Belə bir siyahı olsun. 5, 6, -2, 8, -4, 9 və s. Bu siyahını götürürük. Daha sonra yazırıq. For E in range. Lena. Len uzunluqdur, range uzunluq, yəni başdan ayağa kimi biz bu siyahının elementlərinə baxacağıq. Burada da i indeks olacaq. Çünki məsələn mənim götürdüyüm A siyahısının leni neçədir? 1, 2, 3, 4, 5, 6-dır leni. Range-ə də 6 yazanda i 0-dan 5-ə kimi qiymətləri alır. Bu yenə 6 dəfə deməkdir. 0-dan 5-ə kimi. O zaman mən şərtlə yoxlayacağım. If AI, yəni A0, ilk dəfə A0, sonra A1, sonra A2, yəni elementlər 5, 6, -2, 8. If A0 kiçikdirsə 0-dan, o zaman A siyahısına insert, yəni siyahıya yerləşdiririk. Amma 5-in indeksi neçədir? 0-dır. Mən isə daha doğrusu orada -2-nin kvadratını yerləşdirməlidir biz, düzdür? -2-nin indeksi neçədir? Bir şey fikir verin. 0, 1, 2. -2-nin indeksi 2-dirsə, mən -2-nin kvadratını, yəni 4-ü, -2-dən sağa yerləşdirməliyəm. Ona görə də indeksin üzərində 1 gəlməliyəm. Insert i plus 1 vergül -2-nin kvadratını, yəni a-nin kvadratını. Bu şəkildə. A nöqtə insert i plus 1, a-i plus 2. A-i üstü 2 yəni. O deməkdir ki, özündən sağ tərəfi yerləşdir. Əgər i yazsaydım, özünün yerinə yerləşdirəcəkdim. -2-nin əvəzinə 4 qoyacaqdım, -2-ni sağa köçürəcəkdi. Amma bizə belə demir. Bizə deyir ki, kvadratını sağa köçür. Ona görə də i plus 1 olmalıdır. Vəssalam, print. Bu siyahının nəticəsi belə olacaq ki, -2-dən sağda 4 olacaq, -4-dən sağa 16 olacaq. Bu şəkildə. Keçid alaq növbəti suala. Növbəti sualımız. Sonuncu sualımız. 3 rəqəmli natural ədədin 1 və 2-ci rəqəmləri daha sonra 2 və 3-cü rəqəmləri toplanaraq alınmış ədədlər azalan sırayla yanaşı yazılaraq yeni ədəd alınır. 1 ilə 2-ci rəqəmlər toplanır, 2 və 3-cü rəqəmlər toplanır. 3 rəqəmli natural ədədlərdə bu qayda ilə alınmış yeni ədədi 1311-ə bərabər olmalarını tapılması üçün proqramı Python dilində yazın. Burada qeyd edeyim ki, cümlənin quruluşu ilə tam da razı deyiləm. Yəni, bütün 3 rəqəmli ədədlərin içərisindenmi bu qayda ilə toplanmış, bu qayda ilə hesablanmış ədədlərin hər birini istəyir, yoxsa verilmiş 3 rəqəmli ədədinmi? Yəni, cümlə bir qədər deyərdim ki, yaxşı tərtib olunmayıb. Amma hər ehtimala qarşı biz hər iki halı yaza bilərik. Burada çox güman ki, üstünlük verirəm 3 rəqəmli bütün ədədlərdən bu qayda ilə alınmış ədədlərin çapı. Ona görə də mən hər iki variantı yazmağa çalışacağım. Gəlin screen eləyək bunu.
1 və ikinci rəqəmlər, daha sonra 2 və üçüncü rəqəmləri. Bunu aşağı salaq, elə yuxarıda rahat yazaq. Deməli, birinci hal. Birinci hal mən o halda yazıram ki, bu bütün 3 rəqəmli ədədlərə aiddir. Onda yazıram. Onda yazıram. For e in range. Bütün 3 rəqəmli ədədlər hardan başlayır? 100-dən başlayır. 100-dən başlayır. Minə qədər. Bildiyimiz kimi Python'da range diapazonunda sağ tərəfi götürülmür. Yəni 999 daxildir son dəfə yoxlanmağa. For in range 100 min. Mən nə edirəm? Ədədin 1 və 2-ci rəqəmlərini alıram. K bərabərdir i qalıq 10. Bu təklikdir. N bərabərdir i bölü 10 qalıq 10. M də bərabərdir i bölü 100. 3 rəqəmli ədədlər olduğu üçün i bölü 100 yüzlük mərtəbəsinin vaidini verəcək. Əgər M ilə N-in cəmi böyükdürsə N ilə K-nın cəmindən, onda mən nə edirəm? Əgər cəm böyükdürsə, azalan sırayla yanaşı yazılara yeni ədəd alınır. Yəni, belə deyək də, tutaq ki, 965-dir, belə düşünün. 965-də 9-dan 6-nın cəmi neçədir? 15. Bəs 6-dan 5-in cəmi neçədir? 11. Yəni 15 birinci yazılmalıdır, 11-də ikinci yazılmalıdır. Mən aldığım 15 və 11-i necə 1511 edə bilərəm? Ya sətir tipində yanaşı yaza bilərəm, ya da ki 15-i 100-ə vurub üzərinə 11 gələrəm də. Yəni bu qayda ilə alına bilər. Və yaxud da alınsın burada 325 tutaq ki. 325-dən necə almaq olar bunu? 3-də 2, 5, 2-də 5, 7. Onda biz nə edərik? 5, 7. Amma burada 100-ə vurmaq doğru olmaz. Göründüyü kimi burada tək rəqəmli alınanda, yəni bir rəqəmli ədəd alınanda 100-ə vurmaq doğru variant olmadı. Ona görə də biz bunu STR tipinə çevirib toplamaq daha doğru üsul olar. Yanaşı yazılacaq çünki. Ona görə də əgər M plus M böyükdürsə M plus K-dan, C bərabərdir STR M plus M plus STR M plus K. Və yaxud da if-siz bunu yazıb, sonra deməli, bunları yoxlamaq olardı. Amma qoy olsun belə. C bərabərdir STR M plus M plus STR M plus K. Daha sonra bir şərt yoxlamalıyıq. Bu qayda ilə alınmış yeni ədədin 1311-ə bərabər olmalı. Bu qayda ilə alınmış yeni ədəd 1300-ə bərabərdirmi? Əvvəlcə bunun L-sində yazın. İkinci halı toplayaq. Əgər M plus N, M plus K-dan böyükdürsə, belə olsun. Əks halda. Birinci STR M plus K. Sonra üzərinə gələk STR M plus N. Bu şəkildə yazdıq. İndi yenidən if-lə yoxlamalıyıq ki, əgər bizim C-mizin int, yəni tama çevrilmiş forması bərabərdirmi 1311-ə? Bərabərdirsə, onları biz çap edirik. Print C. Beləliklə, bütün 3 rəqəmli ədədlərin arasından bu şərti ödəyənləri tapıb çıxarda biləcəyik. Məsələn, tutaq ki, deyək 765 bu ədədi ödəyəcək, bu şərti ödəyəcək. 706, 13, 605, 11. 13, 11-dən böyük olduğu üçün birinci 13, ikinci 11 yazılacaq. Dediyim kimi, məsələnin şərtində 3 rəqəmli natural ədədlərdən yox, bütün 3 rəqəmli natural ədədlərdən söz olmalıydı, onda daha doğru olardı. İndi hər halda belə yazılıb. Mən bir də o hal üçün yazım ki, verilmiş 3 rəqəmli ədəd üçün bu şərt. Verilmiş 3 rəqəmli ədəd üçün yoxlamaq. Yəni bir ədəd üçün yoxlamaq. O zaman n bərabərdir nə yazarıq? N bərabərdir int input
ədəd tam ədəd daxil olunur. Daxil olundu. K bərabərdir n faizon qalığı, yəni təkliyi. N bərabərdir n bölü 10 qalığı 10. R bərabərdir n bölü 100. Daha sonra oxşar şərt vermək olar. If K plus M böyükdürsə M plus R-dən, böyükdürsə K plus M böyükdürsə M plus R-dən, bu ifdir. Onda C bərabərdir STR K plus M, STR M plus R, else C bərabərdir STR M plus R, üstə gəlir STR K plus M. Yenə də yoxlayırıq. Əgər int C bərabər 1311 print C bu şəkildə yazmaq olar. Təbii ki, başqa üsullar da mümkündür, başqa üsullar da mövcuddur. Amma elə bu iki şəkildə yazmaq bəs edər, düşünürəm. Bununla da yekunlaşdırdıq 30 sualın hər birini. Diqqətiniz üçün təşəkkürlər. Əlavə qeydləriniz olarsa, komment bölməsinə yazmağı unutmayın. Sağ olun, növbəti videolarda görüşərik.